4 bucaklılar bloku, ikinci çalışma, kvadratın perimetrini bize veriblər, perimetr 10'dur, bizden tərəfin tapılması tərəfi olur. Yəqin ki, hatırlayırıq ki, kvadrat paralelogramdır, ancaq bütün tərəflər və bütün bucaqları bərabər olan paralelogramdır. Bütün tərəflər bərabərdirsə, deməli perimetr dediyimiz, bütün tərəflərin, yəni 4 dənə x-in hal-hazırda cəmidir. Bərabər 10'dur. X-i tapsaq, bir tərəfimizin uzunluğu 2,5'dir. Perimetri 36 cm olan kvadratın diagonalını tapın. Yenə bayaqki prinsipdən yanaşaq, bir tərəfimizi x-də qəbul eləsək, 4x bərabər 36'dır. Buradan x bərabərdir, 36 bölək 4, 9'dur. Bir tərəfimiz 9'dur, onda bütün tərəflərimiz 9'dur. Nəzərə alsaq ki, bu düz bucaqlı üç bucaqdır. Pifaqor teoremindən bir hesablaya bilərik buranı. Bir də ki, bərabər yanlı, düz bucaqlı üç bucaqdır. İptonuz bilirik ki, katetlərindən kökdəki dəfə çoxdur. O cümlədən də kvadratın diagonalı tərəflərindən kökdəki dəfə çoxdur. Ancaq bir də təkrar edirəm ki, ispat eləmək istəsəydiniz, deyərdik ki, burada D hərfidir. Onda diagonalın kvadratı Pifaqor teoreminə görə bərabərdir. 9'un kvadratı plus 9'un kvadratı 81, 81, 162. Onda D bərabərdir. Kök alsaydıq, kök altda 162-ni yazardıq, 81 bıraq 2 şəklində, 9 çıxardı, 2 qalardı. Bu da bunun ispatıdır. Ancaq şifahi dediyimiz kimi kök təkdə və çox dəmçi. Hər təpədə bir bucaq götürməklə, qabarıq 7 bucaqlının 6 xarici bucağının cəmi 310 dərəcədir. 7-ci xarici bucaq tapılmalıdır. Biz bilirik ki, hər təpədən bir bucaq götürməklə xarici bucaqların cəmi 360 dərəcədir. Onda belə çıxır ki, əgər əlifbə da sayılsa belə, A, B, C, D, E, F, G olsun. Bərabər 360 olmalıdır, biz bilirik bunu. Ancaq bunun 6-sını bizə verib ki, 310 dərəcədir. Soruşur ki, 7-ci bucaq neçə dərəcədir? Aydın məsələdir ki, 50 dərəcə, çünki toplayanda 360 verməlidir. Düz bucaqlının ölçüləri verilib, eyni 9'dur, uzun 12'dir, diagonal tələb olunur. Bayaq da qeyd elədi artıq, bu Pifaqor teoremidir. Şifahi deyə bilərsiniz, triadalara vərdişiniz varsa. Yox, şifahi deyə bilmirsinizsə, adi hesabla. İptonuzun kvadratı bərabərdir, katetlərin kvadratlarının cəmi. Deməli, D kvadrat bərabərdir, 81 plus 144, 225, D də bərabərdir. 15. Tərəflər verilib, perimetr tələb olunur. Biz istəyirəm. Perimetr tələb olunur bizdən. Misal üçün, 11-12-ci çalışmada kvadratdır. Nələ, 4-ü vuraraq verilmiş tərəfə alarıq. Ancaq ümumilikdə biz bilirik ki, perimetr demək bütün tərəflərin, bütün ölçülərin cəmi deməkdir. Onda burada hal-hazırda perimetr bərabərdir. 2 ədəd 3-üm var, 2 ədəd 4-üm var. Xatırlayırsınızsa, belə bir formamız var. Eyni ilə uzunluğun cəminin iki misli. Ancaq yenə dediyimiz kimi hamısını artıcıl toplayada bilərsiniz. Yəni, fərq eləyəsə deyil. 2 vuraq, 3 üstə gələk 4. 3 bucağının cəmi 240 dərəcə olan paralelogramın kiçik bucağını tapın. Gəlin belə güman eləyək. Bizə veriblər bucaq A, bucaq B, bucaq C. Bunların cəmi 240 dərəcədir. Ancaq biz bilirik ki, bucaq A, bucaq B, bucaq C, üstə gələk hətta bucaq D olmalıdır 360 dərəcə. İkincidən birincini tərəf-tərəfə çıxaq. Qaldı bizə sadəcə bucaq D. Çıxsaq 120 dərəcə. Deməli, D bucağı 120 dərəcədir. Bizdən isə iti bucağı soruşurlar, kiçik bucağı soruşurlar. Bildiyimiz qədərincə paralelogramın bir tərəfinə bitişik bucaqlarının cəmi 180 dərəcə olmalıdır. Fərq eləməz, istər bu tərəfə bitişik olsun, istər bu tərəfə hansın olur olsun. Toplasaq 180 eləməlidir. Bu 120-dirsə, deməli, iti bucaqlarımızdan hər biri 60 dərəcədir o cümlədən də. Çevrə daxilinə çəkilmiş 4 bucaqlının 2 qarşı bucağı 2-4 nisbətindədir. Bu bucaqları tapın.
Çevre daxilinə çəkilmiş deyilsə əgər, deməli çevre dördbucaqlıya nəzərən xaricdə yerləşir. Biz də bildik ki, qabarıq dördbucaqlının xaricinə o zaman çevre çəkmək olar ki, onun qarşı bucaqlarının cəmi 180 dərəcə olsun. Məsəl üçün bu şəkildə bir çevrəmizi götürək. Bir dördbucaqlı çəkək. Hansı ki çevrə bu qabarıq dördbucaqlının xaricindədir. Adlandıraq. Əgər dediyimiz kimi çevrə dördbucaqlının xaricindədirsə, dördbucaq çevrənin daxilindədirsə, fərq yoxdur. Əsas olan odur ki, çevrə xaricdə qalmış olsun dördbucaqlıya nəzərən və bütün təpələrini keçmiş şərti ilə. Onda qarşı bucaqların cəmi 180 dərəcədir. Məsəl üçün, A bucağından və bir də C bucağından söhbət geçsə. Bizə deyilir ki, 2-nin 4-ə nisbətindədir. Deyək ki, 2 pay buradır, 4 pay buradır. Onda bunların cəmi 180 dərəcədir. Onda bucağı 2, 30, 60. Bucaqçı 4, 30, 120. Qabarıq 4 bucağının 2 bucağının hər biri 120'dir. Deyək ki, B bucağı 120'dir. C bucağı 120'dir. Bucaqlardan biri 70'dir. Dördüncü bucağı tapın. Biz artıq danışdıq ki, bu barədə qabarıq dörd bucaqlının daxili bucaqlarının cəmi 360 dərəcədir. Onu da qiymətləri yerinə qoysaq, 120, 120, 70 şəklində yazsaq, bucaq A üçün qalar. 360 minus bunların cəmi. 240, 74'dan 310, deməli bizə verər 50 dərəcə. Bura 50 dərəcə. İki bucağının fərqi 60 dərəcə olan paralelogramın kiçik bucağını tapın. Bucaqlardan biri deyək, A'dır, biri, B'dir. Bunların fərqi 60 ola bilər. Məsəl üçün, A ilə C-nin fərqi 60 ola bilməz, bərabərdirlər, sıfır olar. B ilə D ola bilməz. Deməli, ancaq bir tərəfə bitişik bucaqlar görünür. A, B, B, C, C, D, A, D. Bax, bunlar götürmək olar. Bizə deyilir ki, bucaq B ilə bucaq A'nın fərqi 60 dərəcədir. Ancaq biz də bilirik ki, bir tərəfə bitişik bucaqların cəmi 180-dir. Alt-alta toplasaq, 2 bucaq B bərabərdir 240-dır. Bucaq B bərabərdir 120-dir. Onu da yerinə burada 120 qoysaq, bu 60-dır. Bucaq A bərabərdir 60'dır. Bizdən tələb olunan kiçik bucaqdır. X, Y hasilə tələb olunur bizdən. Nəzərə alsaq ki, əgər paralelogramın qarşı tərəfləri bərabərdir, onda 2X plus Y bərabər 10-dur. Və o cümlədən 2X minus Y bərabərdir, X plus Y-dir. Gəlin ikincidən başlayaq. Birini digərini ifadə eləmək baxımından. X sol tərəfə gəlsə, 2x-dən x-in çıxsa x, y sağ tərəfə gəlsə, mənfi müsbət olur, eləyir 2y. İndi harda x varsa, yerinə 2y yazaq. Onda 2 vuraq 2y, üstə gələk qalanını köçürək. 4y, 1y gəlsəm, 5y bərabərdir 10, belə çıxır ki, y bərabərdir 2. Əgər y 2-dirsə, onda deməli, belə çıxır ki, x 2 dəfə 2, 4-dür. Qiymətlər tapıldı. X, Y qiyməti tələb olunurdu. Onda deməli 4 vuraq 2 bərabər 8-dir cavabımız. Bizə S, A, M 20 dərəcə olaraq verilib, amma A, M, B bucağı tələb olunur. Biz gəlin bu bucaq haqqında danışmağa çalışaq. Şəkil bir qədər kvadrat üçün uğurlu alınmayıb. Görək bunu kvadrata oxşada bilirikmi? Bir qədər oxşadı. Kvadratın şəklimiz kvadratdırsa əgər, biz bilirik ki, kvadratın rompdan götürdüyü bir xüsusiyyəti var.
Onun diaqonalı bucağını tən bölür. Deməli, onda belə çək ki, AC diaqonalı 90 dərəcəni tən bölüb. 90 dərəcəni tən bölübsə, bura 45 dərəcə olmalıdır. 45-in 20-si buradadırsa, deməli, 25 dərəcə buradadır. Baxaq, ABM üç bucağına. Bu üç bucaq düz bucaqlı üç bucaqdır. Düz bucaqlı üç bucaq da artıq bilirik ki, üç bucaq mövzusundan iti bucaqların cəmi 90 dərəcə eləməlidir. 90-dan 25-ini çıxarıq. 65 dərəcə. Eynən bu çalışmanın başqa cürdə gedə bilərdiniz. Dedik ki, diaqonal tən böləndir. Tən bölən içində mən onda bu bucaqların hər biri 45 dərəcədir. Bizdən tələb olunan bucaq AMS 3 bucağına görə xarici bucaqdır. Xarici bucaq onun qonşu olmayan 2 daxili bucağın cəminə bərabərdir. 45, 20, yenə də 65 dərəcədir. Verilənlər deməli, AB tərəfi verilib, SM parçası verilib, AM-in tən bölən olduğu vurgulanır, bizdən ümumi paralelogramın perimetri tələb olunur. Deyək ki, bura alfadır. Onda hökmən bura da alfadır, çünki tən böləndir. Ancaq bunun alfa olmalı, bunu da alfa eləyər. Çünki iki paralel düzxətli, üçüncü düzxətlə kəsdikdə onlar daxili çarpaz bucaqlardır. Bir bucağın, iki bucağının bərabər olması, bir üç bucağın üzr istəyirəm, iki bucağının bərabər olması həmin üç bucağı bərabər yanlı üç bucağa çevirər. Alfanın qarşısında 10-dursa, burada da alfanın qarşısında 10-dur. Onda belə bir təklif yadda saxlayaq ki, paralelogramın bucağının tən böləni ondan həmişə bərabər yanlı üç bucaq ayırır. Artıq məncə bütün tərəflərimiz var. Kiçik tərəfimiz 10-dur, böyük tərəfimiz 14-dür. Perimetri tapmaq üçün dedik, bütün tərəflərin cəmini tapmalıyıq və yaxud da ki, eni ilə uzun cəminin iki mislini tapmalıyıq. Çünki hər birinin 2 dənədir. 24, 2, 48. Paralelogramın iti bucağının tən böləni onun qarşı tərəfini 20 dərəcəli bucaq altında kəsir. Paralelogramın iti bucağını tapın. 20 dərəcə buradırsa, bayaq dediyimiz prinsipə görə 20 dərəcə də buradır. Çünki çarpazdırlar. Bu 20 dərəcədir, onda bu da 20 dərəcədir. Onda iti bucaq 40 dərəcədir. O cümlədən də bu. Tərəfin uzunluqları 8-dir və 5-dir. Deməli, bir tərəfimiz 5-dir, bir tərəfimiz 8-dir. Tən bölən qarşı tərəfi hansı parçalara ayırır? Bayaqlar qeyd elədik ki, ayrılan üç bucaq həmişə bərabər yanlı olacaq. Səbəbini bir daha izah edək. Alfa desək, alfadır. Tən bölən olduğu üçün. Buna alfa desək, buna da alfa deyərik. Çarpaz olduqları üçün. Paralel düzxətlərdə də çarpazlar bilirsiniz ki, bərabərdir. Onda bu alfanın qarşısı 5 isə, burada alfanın qarşısı 5-dir. 8 cm olmalı idi. 5 cm çıxıldısa, 3 cm. Cavab 5, 3. Bucaq 1, 60-dır. Bucaq 3, 40 dərəcədir. Bucaq 4-ü tapmaq gərəkdir. 60-dırsa, onda bu da 60-dır. Çünki paralelogramın qarşı bucaqları bərabərdir. 3 bucağın daxili bucaqlarının cəmi 180 dərəcə eləməlidir. 60 dərəcə, 40 dərəcə, 100 dərəcə demən onda cavab 80 dərəcə. Düz bucaqlının diaqonalları arasındakı bucaq 60 dərəcədir. Diaqonalın uzunluğu 12-dir. Bilirik ki, diaqonallar kəsişirlər və kəsiş məntəsində yarıya bölünürlər. 12 isə 6, 6 bölünür. Bizdən tələb olunur kiçik tərəf. Buranı tapmalıyıq. Diqqət eləsək, A, O, B üç bucağına görərik ki, bərabər yanlı üç bucaqdır. 6, 6. Bərabər yanlı üç bucağın tək bircə bucağı 60 dərəcə olarsa, artıq o bərabər tərəflidir. Çünki bərabər yanlıdır, bu 60-sa, qalmalı ikisində 120. Bunun hərəsi yenə 60-60-dır, mənə bərabər tərəflidir. Onda 6-6 bərabər tərəfli olduğu üçün bu da 6. Paralelogramda A bucağının tən böləni qarşı tərəfi, BS tərəfini 1-in 3-ə nisbətində bölür. Öz perimetri, əgər perimetr A, B, C, D, bərabər 60 olarsa, verilənlərin müqabilində biz tapmalıyıq ki, kiçik tərəfimizin uzunluğu nə qədərdir, AB-ni soruşurlar bizdən. Artıq neçənci dəfədir bugünləri danışırıq bu barədə? Desək, alfadır, alfadır, çarpazlığa görə onda bu alfadır.
Onda bu bərabər yanlıdır. Bu alfanın qarşısı x-dir, bu alfanın da qarşısı x-dir. Perimetr dediyimiz eni ilə uzunu cəminin 2 misli. Çünki ondan 2 dənədir. Onda 2 vuraq. X plus 3, 4. İstəyirəm. 4x bərabərdir 60-a. Onda 5x bərabərdir 30-a. Hər tərəfi 2-yə böldüm gördüyünüz qədər incə. X də bərabərdir 6-yə. Bizdən belə x-i tələb edir. Gəlin ABC üçbucağının perimetrindən başlayaq. Açıq bunu. AB plus BC plus AC bərabər 34. AC-nin bizdə qiyməti gördüyünüz qədərincə var. Onda AB plus BC bərabərdir 19-dur. Bizdən tələb olunur paraleloqramın özünün perimetri. Paraleloqramın özünün perimetrini tapmaq üçün demişdik ki, bütün tərəflərin cəmi kimi də ifadə edə bilərsiniz. Eni ilə uzunu cəminin kimisi, gördüyünüz kimi, eni və uzunu. Bunda 2 vuraq, AB plus AC. Yəni 2 vuraq 19. Trapeziyanın orta xəttinin diaqonallar arasında qalan parçası bizdən tələb olunur. Yəni PK parçası. Əgər oturacaqlar varsa. Gəlin ilk növbədə baxaq. Üçbucaq ABS-yə. Üçbucaq ABS-də MP orta xətti. Fales teoreminə görə. Çünki əgər bir tərəfi burada yarıya bölürsə, bucağın tərəflərindən birini yarıya bölürsə, deməli hökmən paralel çəksək, digərini də yarıya bölməlidir. Onda bu da orta nöqtədir. Orta xət hansı tərəfə paraleldirsə, həmin tərəfin yarısı belədir. Onu da yazıram. MP bərabərdir. BS bölə 2. Yəni, 8-dir. Buranı tapdıq. İndi baxaq, 3 bucaq ASD-yə. ASD. PN burada, bu da orta xətti. Çünki oturacağı paraleldir. Tərəflərdən birini yarıya bölürsə, faliyəsə görə digərində yarıya bölür. Orta xət paralel olduğu tərəfin yarısı qədərdir. Yəni, PN bərabərdir. Bizdə, deməli, AD bölünsün 2-yə, yəni 11-ə. Eyni məntiqlə, necə ki, burada 8 tapmışdıq, həmin məntiqlə bu da 8-dir gördüyünüz kimi. Onda biz ümumi 11-dən 8-ini çıxsaq, bizə qalacaq 3-ə. Bunun izahıdır, ispatıdır. Ancaq şifahi tez həll eləmək istəyirsinizsə, şəkli heç çəkməyə ehtiyac qalmır. Yada saxlayın ki, orta xəttin diaqonallar arasında qalan hissəsi, yəni PK, həmişə oturacaqların fərqinin modulunun yarısına bərabərdir. Al-azından böyük təkçiyə çıxdım deyə modul qoymadım. 22 çıxaq 16 bölək 2. Gördüyünüz qədər əncə 3-dür. Bayaq yazdığımız çalışmanın tərs çalışmasıdır. Diaqonallar arasında qalan bucaq 120 dərəcə. Onda onun qonşusu 60 dərəcə. Düzbucağın diaqonalları bərabərdir. Diaqonallar bərabərdirsə, onda onun yarısı bunun yarısına bərabərdir. Biz də qeyd elədik ki, onda bərabər yanlı üçbucağın tək bir bucağı 60 dərəcədirsə, onda artıq bərabər tərəfli üçbucaqdır. Bura 20-dirsə, onda burada 20-dir, burada 20-dir. Aydındır ki, burada 20-dir. Onda bizim diaqonallarımız 40-dir.